Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş yenə də sizinlədir. Soydaş proqramının bugünkü bölümündə yenə də soydaşlarımızın sorağına gedirik. Bu dəfə ünvanımız Borçalıdır. Yəni, proqramımızda ənənəvi olaraq, yəni vətənimizin tarixi Azərbaycanın müxtəlif bölgələrində hər zaman sizə proqramlar təqdim edirik. Oradakı soydaşlarımızın həyat tərzi ilə, onların problemləri ilə sizləri tanış edirik. Bugün isə biz Gürcüstanın tərkibində olan Borçalı mahalından danışacağıq. Borçalıdakı soydaşlarımızın problemləri haqqında danışmaq istəyirik və proqramımızın bugünkü qonağı sizin də yaxşı tanıdığınız Borçalı İctimai Cəmiyyətinin sədri, hörmətli Zəlimxan Məmmədlidir. Zəlimxan bəy, xoş gəldiniz. Xoş gəldik. Zəlimxan bəy, təbii ki, Borçalı haqqında danışanda, yəni Azərbaycan cəmiyyətində ilk yada düşən isim məhz Borçalı cəmiyyətinin sədri siz olursunuz və təbii ki, bir cəmiyyət olaraq da, institut olaraq da, yəni qeyri-hökumət təşkilatı olaraq da Borçalı cəmiyyətdir. Ümumiyyətlə, son dönəmdə Borçalıda durum haqqında bir neçə kəlmə ilə bizim izləyiciləri tanış eləyərdiniz. Ümumi regionda baş verən proseslər Gürcüstandan da kənarda deyil, o cümlədən Borçalıdan da və işsizlikdir, devalvasiyanın yaratdığı problemlərdir, əsasən sosial problemlərdir. Və bu problemlər qalmaqdadır və biraz da təəssüflər olsun ki, ağırlaşmaqdadır. Obyektiv və subyektiv səbəblər ucbatından. Ümumi götürəndə insanlarımız yerindədir. Bəlkə də uzun zaman yadlaşma, artıq bir doğmalaşma ilə əvəz olunub. Gedənlər çoxdur, geri dönənlər çoxdur, ev tikənlər çoxdur, evlərin təmir edənlər çoxdur, ümidlə baxanlar çoxalıb. Və artıq o gözü Azərbaycanda olan və başqa yerlərdə olan insanlar artıq könüllü öz vətəninə verirlər. Bunlar çoxdur. Yəni, sevindirici hallardır ümumi götürəndə. Amma ümumi götürəndə bizdə olan problemlərin bəlkə də biraz yüngül forması Gürcüstanda və Borçalıdadır. Biz 90-cı illərin əvvəllərindən daha çox Borçalıdan, Gürcüstandakı soydaşlarımızın Azərbaycan axınlarının şahidi olduq. Amma əsasən, belə deyək, 2003-cü ildən sonra bu axınlar dayandı. Siz daha yaxşı bilərsiniz. Və Mixail Saakaşvili dönəmində Gürcüstanda bir fərqli atmosfer yarandı. Bir demokratik islahatlar Gürcüstanın ümumiyyətlə siyasi quruluşu formacı dəyişdi, təbii ki. Yəni, Gürcüstan artıq Qafqaz üçün bir demokratiya nümunəsinə çevrildi. Sizcə bugün bizim soydaşlarımızın bu Gürcüstandakı siyasi proseslərə inteqrasiyası, Gürcüstandakı siyasi proseslərə reaksiyası hansı həddədir? Və ümumiyyətlə, soydaşlarımız üçün bu qaneedicidirmi? Təbii ki, yox. O 2003 dediniz və o vaxta qədər olan kifayət qədər dramatik dövrlər yaşandı. Ən azı 90-91-ci illərdə Kremlin qurduğu ssenarilər, etnik zəmində qarşı durma yaratmaq, agresiv davranışlar, insanların oğurlanması, döyülməsi, hətta öldürülməsinə qədər hallar, milli mənsubiyyətə görə insanların işdən uzaqlaşdırılması və yaxud da polis sistemində az sayılı olan onların uzaqlaşdırılması prosesləri baş verdi. O cümlədən o gərginlik fonunda kənd adlarının kütləvi şəkildə xüsusilə Bolnis rayonunda dəyişməsi prosesi baş verdi. Yəni bu nə verdi? Bizim soydaşların etnik və dini mənsubiyyəti bir balaca Gürcüstan cəmiyyətindən ayrı düşməyə başladı, zorən. Və həmin zamandan yaranan bir etimadsızlıq zolağı var. Yəni, Gürcüstan cəmiyyətinə inteqrasiya sevginin üzərində olar. Bu sənin dövlətindir, bu sənin bayrağındır, bu müqəddəsdir. Bunun üçün hər bir gürcü qədər sən də fədakarlıq eləməlisən və hətta sənin mənəvi borcundur, ondan ruhlanmalısın. Amma o yaranan problemlər və yaxud da torpaq üzərində mülkiyyət hüququnun süni əngəllərlə insanlarımızın əlindən alınması, iş bazlara verilməsi, bunların hüququ bilməməkdən, hüququ marifləndirmə işinin olmaması, dil bariyerləri var, bunların olmamasından suyu istifadə edərək kənd təsərrüfatı ilə məşğul olan insanların torpaqları əlindən alındı və yaxud iş bazlara verildi. Bir növ bunun özü etimadsızlıq mühiti yaradıb və hələ də o mühit qalmaqdadır. Və çox təəssüflər olsun ki, ona görə də inteqrasiya olunmur deyərək gürcülər bir təbəqə taparırdı. Güya ki, inteqrasiya olunan millət deyil. Güya belə çıxırdı ki, geri zəkalıdırlarmı, bunlar elə əkinçiliklə, zadla məşğuldurlar, bunlar siyasət bilməzlər, yanlış olan şeylərdir. Bu da bir şüur altı
bizə qarşı olan, soydaşlarımıza olan aqresiv münasibətin yaranmış fürsətdən istifadə edərək maksimum həmən bölgədə etnik tərkibi dəyişməyə cəhd eləmək. Yəni, Svanların, Svanetədə dağ uçqunları ilə Sovet dönəmi, axırıncı illər, 80-ci illərdə Borçalı zonasında yerləşdirilməsi, ayrı-ayrı kəntlərin ətrafında kəntlər salınması, o da süni bəhanələr idi. Svanet həmcə dağlıq zon olub, Svanetdə hər zaman ayrı-ayrı yerlərdə dağ uçqunları olub, bir nəfər, iki nəfər, onlar təbii fəlakətdir, amma dağ uçqunu adınla insanların, minlərlə, on minlərlə insanların Borçalı yerləşdirilməsi tarix olub. Bunlar hamısı nə idi? Soydaşım, alimli, kəndçisi, dəxil yoxdur, təsərrüfatla məşğuldur, mütəxəssisi, həkimi düşünür ki, bunlar bizə dost kimi baxmadılar, bunlar bizə vətəndaş kimi baxmadılar və o baxımdan arada bir uçurum yarandı. Və təsadüfü deyil ki, bizim 2009-cu ildə mən Borçalı Cəmiyyətinin rəhbərinə gələndə ilk yanaşmamız nə oldu? İlkin növbədə etimad mühitini bərpa eləmək. Yəni, iki toplum arasında, iki yad mədəniyyət arasında, iki dil arasında etimad mühiti yaranmadan biz deməli ortaq maraqlarımızı və yaxud da hər birinin özəl maraqlarını təmin edən platformanı həyata keçirə bilməyəcəyik. Saakaşvili nə edəndi? Demokratik islahatların əsasını qoydu. Və biz bir növ Saakaşvilinin özü gələndə də müxtəlif hətta Azərbaycan televiziyaları da insanlarımızın arasındakı ermənidir, anası belə getdi, dədəsi belə getdi. Populyar biraz da abuvat ilə hesablanan təbliğat işə düşdü. Amma sübut olundu ki, demokratiya gözəl bir şeydir. Avropa ona görə dayanıqlıdır, ona görə güclüdür ki, onda demokratik dəyərlər var. İnsanlar azaddır, seçim hüququ var, vətəndaş hüququ var, o cümlədən dövlətin idarə olunmasında iştirak hüququ var, bələdiyyələrdə iştirak hüququ var və bu daha çox insanların dövlət qurucuna cəlb olunması deməkdir. Saakaşvili o modeli gətirdi. Birdən-birə avtoritar, Şevardnadze dönəmdə avtoritar Kremldə hazırlanmış, çürümüş bir modelin yerinə gənclər, dinamik gənclər və o cümlədən demokratik təmayülü gətirdi. Yəni, Avropa institutları ilə, xüsusilə beynəlxalq təşkilatlarla aktiv iş, o cümlədən Avropanın dəyərlərinə uyğun, Avropa sisteminə uyğun insanlara, milli azlıqlara, dini azlıqlara hüquqların verilməsi və yaxud oğulların hüquqlarının qorunması, üstün olaraq qorunması kimi məsələlər hətta özünün təşəbbüsləri ilə Gürcüstanın konstitusiyasında ehtiv olundu, o cümlədən Avropa Şurası qarşısında götürülmüş öhdəlikləri bir mənalı şəkildə yerinə yetirmək tələbini qoydu. Niyə görə? Saakaşvilinin bir düşüncəsi var idi. Biz Avropada ayıb sayılacaq bir şeyləri inteqrasiya elədiyimiz bir məkana ayıb olaraq daşımamalıyıq. Yəni, milli azlıqlar nə baş verir ki, 21-ci əsrdə müstəqil dövlətsən, başından basan yox, əlindən tutan yox. Bu da səni kimi insandır, bu da bu dövlətin vətəndaşıdır. Sən onun milli etnik kimliyinə görə və yaxud da bir 100 il, 200 il bundan qabaq hər hansı bir xataya görə bir ülke insanları incitməyin bu və ya digər formada adı nədir deyərək onu üzərindən götürmək istədi. Və bizim təbii ki, orada bir sıra demokratik islahatlar konkret halda bugünləri Gürcüstanda hələ bir cür deyər. Saakaşvilinin əleyhinə olanlar da var, mən də onun lehinə deyiləm, əleyhinə deyiləm. Sadəcə mən bir ekspert qismində kənardan baxaraq münasibət bildirirəm. Kifayət qədər insanlarımız Gürcü cəmiyyətə inteqrasiyanın modelini deyil. Milli azlıqlarla bağlı xüsusi konsepsiya işlədi. Və reinteqrasiya problemləri ciddiliklə araşdırıldı, ciddi konsepsiyalar qəbul olundu və biz Gürcü, Azərbaycan dilli məktəflərdə və yaxud da milli azlıqların milli məktəflərində Gürcü dilinə inteqrasiya problemi varsa artıq Avropanın modelindən istifadə elədi. Hazırlıq kursları müəyyən olundu o cümlədən. Bir il sınaq dövrü, hansı ki bu dövrdə Gürcü dilinin öyrənilməsi prioritet oldu və beləliklə insanlarımız Gürcüstanın ixtiyari ali məktəblərində özdə kütləvi şəkildə təhsil almaqdadır. Bugün 2500 nəfərə yaxın insan Borçalı Türkü Tiflisdə, mərkəzdə təhsil alır. Bax, bu inteqrasiya buydu. O göstərdi ki, hətta milli məktəblər qalaraq, öz dilində təhsil alaraq o Gürcü cəmiyyətinin layiqli üzvü ola bilər. Gürcü, yəni Tiflisin özünə inteqrasiya o deməkdir ki, siyasəti öyrənəcək, Gürcü psixologiyasını öyrənir, Gürcü mahiyyətini və bizə münasibətini bilir, özünü təqdim eləyir və beləliklə burada siyasi proseslərə nüfuz eləmək imkanları artır. Bu da, yəni, mənə elə gəlir çağdaş zamanda siyasət, həm də intellektin bir təzahürüdür. Təbii ki, biz 2003-cü ilə qədər olan dönəmi ayırırıq və mən çox gözəl bilirəm ki, Borçalı Cəmiyyətinin
nəzəri də elə 2003-dən öncəki o neqativ halları ortaya gətirmədən daha çox məsələnin pozitiv tərəflərini işıqlandırmaqla məşğuldur. Və bayaqlar siz qeyd elədiniz ki, biz daim soydaşlarımızın həmin Gürcüstandakı gedən proseslərə, Gürcüstandakı siyasi islahatlara dəstəyini dəstəkləmişik əslində. Yəni soydaşlarımızın bu inteqrasiyasını dəstəkləmişik. Və Borsalı cəmiyyətində aşağı-yuxarı ən azı biz son 7 ildəki mövqeyi göz önündədir. Bəs bütün bunların müqabilində son dönəmdə, yəni Saakaşvilidən sonra post-Saakaşvili dönəmindəki Borsalı cəmiyyətinə olan yanaşmanın birdən-birə dəyişməsinin dəlili nə ola bilər? Yəni bizim açığı bu əvvəl qeyd elədik. Gürcüstanda bir mənfi tendensiya olub. Bu bir mənalı belədir. Bunun ola bilər ki, körükləyən başqa qüvvələr də var, filan da var. Amma indiki zamanda yeni hakimiyyət əvvəlki onun tənqidi üzərində, kifayət qədər də kapitalın üzərində hakimiyyətə gələ bildi, seçki ilə gəldi və təsadüfi deyil ki, ilk bunları qalib kimi təbrik edən deyil, Saakaşvili komandası oldu. Bu da deməli yəni bu Qafqazda demokratiyanın gəlməsi nişanəsi idi. Ənənənin əsasını qoydu. Bizim hər zaman hər ucuz siyasi polemikalardan uzaq dialoqlara tərəfdar olmuşuq. Saakaşvili dövründə quberniya rəhbərliyi səviyyəsində, nazirlər səviyyəsində, ayrı-ayrı nazirlər səviyyəsində soydaşlarımızın problemlərini sistemləşdirib demagogiyadan uzaq dialoq müstəvisinə gətirə bilmişik. O cümlədən toponimləri, o cümlədən torpaq islahatları ilə bağlı, o cümlədən dillə bağlı, o cümlədən milli məktəblərlə bağlı. Məsələn, Gürcüstanın Təhsil Nazirliyində, Reinteqrasiya Nazirliyində, Diaspora Nazirliyində, quberniya rəhbərliyində mütəmadi görüşlərimiz olub. Və mən onu deyim ki, o tendensiya, yəni etimad mühiti siyasi müstəviyə daşınmalıdır. Siyasi olub Azərbaycan-Gürcüstan arası, o cümlədən bizim toplum olaraq, icma olaraq Gürcüstanın mərkəzi hakimiyyət arasında inam olmalıdır ki, bu qərarın qəbul olunması və yaxud da bu qərarın ləğv olunması ortaq maraqlarımıza uyğundur, Gürcüstanın milli maraqlarına uyğundur, Gürcüstanı təhdid eləmir və toponimlərin tutaq ki, bərpa olunması ilə bağlı. Biz axırıncı Saakaşvili hakimiyyəti dönəmində artıq müstəviyə gəldi, danışıq müstəvisinə. Biz o məsələni ən yaxın zamanda həll eləyəcəyik deyərək bir not verdilər. Təbii ki, o seçkilərdən öncə idi. Biz ona inandıq, yəni etibar elədik ki, bu belə də olacaq, amma bu hakimiyyət fərqli bir mövqə tutdu. Yəni ilk gəldiyi gündən mənim özümə, şəxsimə qarşı sərhəddən tutmuş, ta deməli bizim o tədbirlərlə bağlı, bir az deməli bir əvvəlcə Şevanaziya dönəmində olan bir yekəxana davranış, yuxarıdan aşağı baxma, o cümlədən müxtəlif bəhanələrlə bizim həyata keçirdiyimiz mədəniyyət layihələrini, konkret halda Noruz bayramına elədiyimiz aksiyaları, o cümlədən Borçalı Türklərin Elat mədəniyyəti möhtəşəm bir tədbirini aşağılamaq və yaxud da onu pozmaq istiqamətində təşəbbüs elədilər. Mən də düşünürəm, həmən ərəfədə onların istəyi əvvəlki Şevarnazi dönəmində olan mənfi tendensiyanı davam elətdirmək idi. Bir növ milli azlıqlarla bağlı parçalı hökm sür və yaxud da qapalı saxla, nəzarətdə saxla, inkişafına imkan verməm modeli Şevarnazi dönəmində olub. Ya şuarlarla, bayağı şuarlarla, dostluqdan, qardaşlıqdan çox danışa bilərik, amma mahiyyət etibarilə fərqli bir şeylər var. Bu hakimiyyət artıq əvvəlki Şevarnazi dönəmindəkini bərpa elədi. Yəni bir növ Saakaşvilinin açdığı biraz azadlığı məhdudlaşdırma xəttini önə verdi ki, bizim toplumun bir araya gəlməsini bunların milli maraqlarına uyğun görmədilər. Elat bayramında minlərlə, on minlərlə insanın və hətta ayrı-ayrı yerlərdən borçalı kökənli, Türkiyənin müxtəlif yerlərindən, Orta Asiyadan, Rusiyadan həmən tədbirə qatılmasını sinirə bilmədilər. Bu toplumun boy verməsini qəbul edə bilmədilər. Zəlimxan bəy, üzr istəyirəm. 2009-cu ildən etibarən artıq 7 elat keçirmişsiniz. Yəni, ən az üçündə mən iştirak etmişəm və o elatın təntənəsi Gürcüstan sərhədlərini aşır. Bugün o elatın davamı olaraq Türkiyədə böyük bir qarpaq toplumu yaranıb ki, yəni mənşəsini də məhz elat bayramından aldı, elat ənənəsindən aldı. Bu çox qürur vericidir və yaxın günlərdə, yəni Türkiyə tarixində ilk dəfə olaraq qarpaqların təşəbbüsü ilə möhtəşəm bir Bursada Novruz bayram şənlikləri keçiriləcək. Təbii ki, sizlərin iştirakı ilə. Yəni, bütün bunlar elatdan doğan bir ənənədir. Mən onu demək istəyirəm ki, 2009-cu ildən 2013
13-cü ilə qədər 3-4 elat keçirmişsiniz. Həmin dönəmlərdə mi sizə müəyyən qadağalar tətbiq olunurdu və yaxud da ki, məhdudiyyətlər qoyulurdu? Əvvəlki dönəm bu hakimiyyət, İvanişvili hakimiyyəti gələnə qədər xüsusi olaraq ciddiliyi ilə bizə əngəl olan olmayıb. Hər zamanda mərkəzi hakimiyyəti və yaxud da regional hakimiyyəti nümayəndələri tədbirlərimizdə iştirak edib, salamlarını nitq söyləyiblər. Amma bu hakimiyyətdən sonra, yəni yerli rayon rəhbərliyi səviyyəsində müsbət münasibətlərimiz olub. Amma hər zaman mən 26 iyul tarixinə qədər heç mi bilmədi, çox ciddi əziyyətlər çəkmişəm. Yerli hakimiyyətlə, obisi hakimiyyətlərlə, hansısa bir formada bunu deməli tormuzlamaq meyilini hiss eləmişəm. Yəni daha çox regional təzik. Regional, o da təbii ki, regionalların da işi deyil, onların səlahiyyətinə dair. O mərkəzi hakimiyyətin, və elə vaxt olub ki, biz mərkəzi hakimiyyəti xüsusi bəyanatlar verəndən sonra, mərkəzi hakimiyyətin birbaşa mənim iştirakimlə müdaxiləsindən sonra Elat bayramı baş tutub. Və onlar nə edirlər? Düşündülər ki, Zəlimxan bəy nəyi deyir? Zəlimxan borçalı cəmiyyəti deyir, toponimləri bərpəliyin etimad mühiti yaransın. Deyir ki, soydaşımın əlindən torpaqlarını müxtəlif olur, almışsan, ora qayıtmırıq. Tutaq ki, onun üzərində pul verən, alan insan əkib, becərir. Sən bunun ən azı kompensasiyalarını ver. Dövlət mənəvi ziyanları versin. İnsanlarımız da həmin vəsaitlə gedib özünə pul ala bilər. Biz deyirik ki, milli mətəflərimizə dəymə. Əksinə, milli mətəflərimizin inkişafında maraqlı ol. Biz deyirik, insanlarımızın siyasi sistemi inteqrasiyasında görünən, görünməyən maneələri aradan qaldır. Yəni, sırf cəmiyyətinizin rasionallığı, belə deyək, gürcü tərəfindən adekvat cavab verilmədi. Təbii, bizim hər zaman bir şey deyim, dostlarımız bəzəli bizi çox liberallıqda, mötədillikdə günahlandırırdılar. Amma şükürlər ki, bu vaxta qədər, heç niyyətimdə də olmayıb, aşırı bir düşüncə sahibi də olmadıq. Gürcistana həqarət eləyən bayrağına, dəyərlərinə, dövlətçiliyinə, sərhəd toxunulmazlığına, milli bütövlüyünə, mədəniyyətinə aşağılayıcı bir fikir və davranış sahibi olmadıq. Əksinə, Gürcistanın ədiblərini, böyük tarix şəxsiyyətlərini Azərbaycan cəmiyyətinə, Türk dünyasına təqdim eləmək istədik. Görünür, görünən nədir? Parçalı hökum sür modeli, milli azıqlarla bağlı, milli konsepsiya yenidən mənfi bir formada borçalılar üçün qapanır. Sadəcə, müəyyən deməli nə baş verir? Saka İvanişvili söz verdi, neçə nazir gətirəcək, filan eləyəcək. Reinteqrasiya nazirindən bir nəfər bura müşavir olaraq başqa bir yeri dəyişdi. Bitti məsələ. Yəni, bu kadr siyasəti, yəni bunun hiss olundu ki, o şuarların əksəriyyəti soydaşımızı allatmaq üçün idi, hakimiyyətə gəlmək üçün idi, onun səsini mənimsəmək üçün idi, buydu, onu eləyir. Bunu soydaşlarımız bilirmi? Bilir, niyə bilməsin ki, bilirlər, kifayət qədər də bilirlər və konkret mənim özümün tutaq ora buraxılmamağıma bir hüquqi əsas tapa bildilərmi? Heç bir hüquq əsas tapa bilmədilər, sadəcə bu əvvəldən də bəlli idi, indi də təsdiqini tapır ki, bu siyasi məsələdir. Məhz borçalı cəmiyyətinin Gürcistanı daxili işlərinə qarışmadıq, ancaq mədəniyyət elə bir sərhədsiz bir anlayışdır ki, mədəniyyətlər birləşdirər, mədəniyyətlər qovuşdurar. Biz bu modeldən başqa bir model ortaya qoymadıq. Amma qoyduğumuz məsələ də soydaşlarımızın təklifləridir. Müvafiq orqanlar qarşısında təqdimatımızı vermişik. Konkret mən ən çox israrlı olduğumuz və Gürcistanın ayrı-ayrı kanallarında da bizim əleyhimizə işlədikləri toponimlərin bərpası ilə bağlı. Toponimlərdən bağlı suala keçməzdən öncə qısa konkret, bugün şəxsinizlə bağlı, cəmiyyətlə bağlı durum nə yerdədir? Yəni, konkret sizin Gürcistana buraxılmamağınızdan bağlı. Ki, sonra verilişimizin də 10 dəqiqəsi qalıb hələ, onu konkret toponimlə rəsl etmək istəyirəm. Bizim hələ məsələ qalır, ellərimiz müraciət edirlər, gündəli telefon zəng eləyənlər var, müxtəlif təşəbbüslər eləyənlər var. Artıq narahatçılıq o hətta çatıb ki, minlərlə insan imzayla Gürcistanın prezident aparatına, parlamentə və Xarici İşlər Nazirliyinə müraciət edirlər. Narahatdırlar ki, bizim elə oğlumuz niyə bura gəlmir? Təbii ki, burada da bizim hüquq məsələsi ilə bağlı, o bizim görkəmli hüquqşünas İlqar Altay, mənim müdafiəmə üzərinə götürüb. Mənim təşəbbüslər var. Artıq biz belə qoyduq. Diyaloglarla bu hakimiyyətlər biz anlamaq fikrində deyillərsə, amma Avropanın istinad elədiyi hüquqdur. Biz hüquqi mübarizəyə ola bilər ki, mənim məsuliyyətim ucubatından bir 4-5 il gecikdik. Amma mənim xoş niyyətli olaraq bu məsuliyyətim də anlaşarıq deyərək, uzlaşarıq deyərək, bizi başa düşürəklər, üçüncü tərəf olmadan bu məsələləri həll eləyək düşüncəsində olduq, amma biz artıq bütün məsələlərin, o cümlədən toponimləri də, o cümlədən mənim deməli Gürcistana insan hüquq və haqqımın pozulması ilə bağlı Avropa Məhkəməsində gediş üzərində düşünürük. Sənədlər hazırdır. Çox güman ki, İlqar bəy Gürcistana gedəcək və bizim orada vəkil tutmaq məsələsi,
mənim artıq ilkin hüquqi prosedurları keçmək, yerli məhkəmə, yəni sırf proses siyasi müstəvidən hüquqi müstəviyə keçir və hüququn tələbləri nədirsə onun əsasında Avropa İnsan Hüquqları Məhkəməsinə qədər müraciət etmək fikrimiz aynen. var və təbii ki, digər beynəlxalq qurumlarda, Avropa Şurasını da BMT-nin nümayəndəliyində biz deməli bununla bağlı ciddi araşdırmalar təqdim edirik. Sırf insan hüquqları prizmasından yanaşanda təbii ki, buna Avropa qurumlarının sivil dünyanın reaksiyasını indidən təsəvvür etmək çətin deyil. Cəlilxan bəy, təbii ki, bugünkü əsas söhbətimiz daha çox toponimlər ətrafında olmalı idi. Amma problem çoxdur, söz çoxdur. Təbii ki, ona görə toponimlər də bu problemlərin bir hissəsi olduğuna görə biz əsas məsələlərdən toponimlərə daxil olduq. Ümumiyyətlə, toponimlər problemi Gürcüstanda hansı dönəmdən başlayıb? Yəqin ki, 90-cı illərdən daha çox bu vüsət alıb və bugün yenə də mən aşağı-yuxarı mediada izləyirəm ki, yenə də artıq Gürcüstanda bəzi ziyalılarımız toponimlərlə bağlı səsini qaldırırlar. Bu problem hansı həddədir və bunun həlli üçün Gürcüstan tərəfi nə dərəcədə bu məsələyə loyaldır? Təbii ki, bu toponimlər istər kənd adları, dəniz adları, qala adları, oikonimlər, hidronimlər, bunların əksəriyyəti orada yaşayan insanların xarakterinə təsir eləyir. Tarixi yaddaşının formalaşmasında mühüm rol oynayır və Sovetlər dönəmindən zaman-zaman Borçalı adı modifikasiyaya uğrandı, QVM kartlı oldu, o iddiada deyilir ki, onu bərpa eləsinlər və yaxud da baş keçid adı və yaxud da digər dəniz adları, qala adlarının dəyişilməsi prosesləri baş verdi. Biz onu atdıq imperiyanın üzərinə. Yəni 200 illik Sovet Rus imperiyasının üzərinə atdıq və ona da qayıtmadıq Borçalı cəmiyyət olaraq. Biz müstəqillik əldə olunandan sonra Azərbaycan Türk toplumuna baxışı təhlil elədik və bəlli oldu ki, 90-91-ci illərdə artıq Gürcüstan müstəqillik yolunu gedir. Xalq hərəkatı, Gürcüstan xalq cəbhəsi meydanlardadır, azadlığını istəyir və ilk müstəqilliyi elan eləyəndən sonra addımları Bolnisədə bir günün içərisində 31 kənd adının dəyişməsi oldu. Bu kənd adları, burada da qeyd edeyim, bu adlar milli azlıqların kompakt yaşadığı ərazilərdə toponimlərin dəyişməsi yol verilməzdi. Bir halda dəyişilə bilər ki, orada yaşayan insanların mütləq əksəriyyətinin təklifi və təşəbbüsü ilə bu ola bilər. Beynəlxalq hüquqda da Avropa Şurası milli azlıqlar üzrə insan haqları ilə bağlı çərçivə konvensiyasında da eyni ilə göstərilir 11-ci maddəsində. Deməli, milli azlıqların yaşadığı ərazilərdə toponimlər toxunulmazlığı və milli mərkəzi hakimiyyətlər o toponimlərin qorunmasını təmin etməlidirlər. Gürcüstanın Avropa Şurası qarşısında götürdüyü öhdəliklər var. Öhdəliklərdən biri də budur. Amma ilk iş Bolnisədə, məsələn, Faxralıdır. Faxralı dünənin adı deyil. Faxralı yüzilin adı deyil. Faxralı, məsələn, dövlət ədəbiyyatda, poetik dildə ortalama mənim bildiyim bir neçə yüz illik ad yaddaşlardan bəri gəlir. Və hətta Kəpənəkçi adının, 10-cu, 9-cu əsrlərdə Kəpənəkçi adı ədəbiyyatlarda var, tarixçilərimiz bunu deyə bilər. Və hətta Həsən Xocalı adının, bu Bolnis rayonunda olan kəndlərdir, Saraçlı adı, məşhur adlardır bunlar. Doğru. Bunların bir neçə yüz il biz bildiyimiz, mənim bildiyim tarixi var. Başa düşdük, Rus imperiyası qoymurdu. Bəs müstəqil Gürcüstan, ona görə mi oldu ki, mənim birinci tarix yaddaşımın saxtalaşdırılması ilə məşğul olsun? Və hətta mənim YouTube-da da var bir müraciətlərim. Faxralı kəndində doğrudan Faxralı adını nə aşıq, nə şair, hətta Gürcülərin məmurları da onların qoyduğu Talaver adını demirlər. Bunlar elə, onlar da Faxralı deyirlər. Yəni Talaver adını soruşsan ki, Talaver harada deyəcəli Faxralı mı deyirsən? Yəni bu dərəcədə ictimai rəydə tarixi oturmuş bir adın bu gün də üzərində eqoist bir yanaşma anlaşılan deyil. Bu artıq deməli, dediyim ki, milli konsepsiyada bizə qarşı yanlışlığın bir təzahürüdür. O cümlədən bizim digər adlar ki var, hər birinin biz o təhlillərini verə bilərik. Abdallı kəndi, Ağagöl kəndi, yəni adları dəyişənlər. Arıqlı kəndi məsələn Naxidir olur. Arıqlı kəndi qoşaq bir kənddir. Döyüşən bir kənddir. Yolun üstündədir. Bir gürcü ilə söhbət elədik, deyir, məsələn, çox xəstə bir təxəyyüldür. 300 il bundan qabaq burada hasta knyazın nə isə olubdur.
Qardaş qadanlar 300 il bundan qabaq o Kılyazın nəsli də qalmayıb bəlkə də. Yəni başa düşdükdə olubdur. Amma 300 ildir mənim bu soydaşım burada yaşayır axı. Ən azı sənin məntiqinlə. Təbii ki, Arxlı kəndinin tarixi kifayət qədər uzağa gedir. Yəni o arqument gətirilə bilərmi ki, 300 ildən sonra sən deyəsən ki, mən Arxlını Naxeduri kəndi eləyirəm. Və hətta Araplı kəndi, və hətta Əsmələr kəndi, Babakçilər kəndi, Cəfərli kəndi. Bunların hamısı, məsələ, Musapiryan, Miskreti, Bartakari kəndlərin adlarını deyirəm. Və hətta Bolnisayın Daşlıqullar kəndi, Dəmirli kəndi, Qaratkən kəndi, Qardaşlı kəndi, Faxralını dedim, Qoçulu, Həsən Xocalı, Yuxarı Qoşa kilsə, Gülöyür kəndi və ilaxır bu kəndlərin hər biri bir neçə yüz illik insanların məskunlaşdığı vaxtdan qoyulan adlardır. Onlar heç dəyişməyiblər də. Yüz illər keçib dəyişməyib. Müxtəlif imperiyalar olub, müxtəlif qüvvələr zəbt eləyiblər, münaqişələr baş verib, amma buna dəyməyiblər. Amma müstəqil Gürcüstanın təəssüflər olsun ki, xalq hərəkatı adından spekulyativ düşüncəsi bunu dəyişib. Zəlim xan bəy, baxın, bu prosesi qeyd etdiyiniz kimi, təkcə Bolnisidə bir gündə 31 kəndin adı dəyişib. Bizim bir toplum olaraq Borsalıda yaşayan aşağı-yuxarı yarım milyon borsalı soydaşım, borsalıda yaşayan soydaşımız var. Onların bu məsələlərə reaksiyaları necə olub? Vələ, açıq deyim, bir mənim üçün qeyd olunan nədir? Bunlar təbii ki, hüquq müstəvisində həll olunan məsələlərdir. Amma insanlarımız kifayət qədər bir tolerant düşüncə var. Nə zamansa ağlanıb dəyişəcəklər. Heç bir kənd yeni kəndin adını söyləmir. Siz də gedə bilərsiniz. Bir də çəkiliş qrupunuzda böyük məmnuniyyətlə o kəndləri gəzərlər. Kəndinizin adı nədir? Bu Gürcü adlarını da verərəm sizlərə ki, bu Gürcü adını birini deməyəcəklər. Və o insanlar kütləvi aksiyalar keçirənlər olublar, müraciətlər eləyiblər. Amma o müraciətləri nə geri cavab verən olub, nə o kütləvi aksiyalardakı bizim kəndin adını geri qaytaran deyənə bir cavab, müsbət bir cavab olub. Güya bəzi hallarda bizim kənd nümayəndələri o zamanları əlbir olublar, 3 nəfər, 5 nəfər buna hüququ əsaslandırıblar. Bütün hallarda, hətta kənd sovetləri də, icra orqanları idi bunlar. Hər hansı bir formada o kəndin adından daşıma səlahiyyətinə malik deyirlər. Kəndin icma idi, icmanın ya ümumi yığıncağı olardı, ümumi yığıncaq bunu qərar verə bilir və hətta imzalarla. Bu günlər elə kəndlər var ki, imzalarla hər bir ev sahibi imzalarla bizim kəndin adı yanlış olaraq dəyişdirilib, deyərək müraciət edib, bu yoxdur. Görünür burada da bizim artıq siyasi, müəyyən mənada bir dialoq vasitəsilə məsələlərini həll eləmək imkanlarımız kifayət qədər azalır. Görünür bunu da beynəlxalq səviyyədə qaldırmaq lazım olacaq. Mən düşünürəm. Düşünürəm ki, mənə Gürcü dostlarımız da məni düz anlayacaqlar. Biz hüquqi dövlət qurmaq istəyirik. Gürcüstan Avropa ailəsinə inteqrasiya eləmək istəyir. Soydaşlarımızı burada kəsib saxlamayacaq. O da sizlə gedir. Amma Avropa dəyərlərinə də sədaqətli olun. Bizim soydaşlarımızın babalarının qurduğu bəzilərin 1000 il, bəzilərin yüzlərlə il yaşı olan toponimlərin bərpasına üstün siyasi cəsarət göstərin. Məsələ, indi bir orada bizim orada monitoring qrupu var, bizim gənclərimiz çalışırlar. Eyni analoji hal, çox təəssüflər olsun ki, məsələ, yalnız bizə tətbiq olunur. Və bizim Ermənistan, deməli, Cavaxetiya bölgəsində mənim aldığım məlumat budur ki, hələ hər hansı bir kəndin adının dəyişmə məsələsi olmur. Məsələ, bizim Marinyol rayonunda 2011-ci illərdə 18 kəndin adının dəyişməsi gizli formada keçib. Sonra bəlli olub ki, bizim rəsmi Gürcüstanın rəsmi sənədlərində artıq adlar dəyişib. Bu sənədlər də bizdə var. Və bu sənədlərin əsasında kifayət qədər ictimai rəy təsir elədi. İctimai rəy təsir elədi, təksib elədilər və reyestrdə bu kəndlərin əvvəlki adlarını bərpa olunur. Yəni görünür, dedim ki, niyyətdə, mahiyyət etibarilə Borçalı bölgəsinə yanaşmada ikili standart var, sağlam düşüncə yoxdur. Məkirli, ola bilər ki, erməni xətti var, ola bilər başqa xətlər var, ola bilər biraz Rusiyanın da xətti ola bilər. Bu xətlərdə etnik türkləri axsqallardan sonra Borçalıda tədricən seyrəltmə meyili və hətta onların tarixi yaddaşını müəyyən mənada nüfuz eləmə meyili bilinməkdədir. Hər halda biz qonşu, həm də strateji partnerimiz olan Gürcüstanla münasibətlərimiz istər dövlətlər arası. Təbii ki, bizi daha çox burada düşündürən, bugün bizim söhbət etdiyimiz soydaşlarımızın problemidir. Və soydaşlarımızın məsələsi ilə bağlı kifayət qədər Gürcüstana müxtəlif müqavilələrdə güzəşt edən Azərbaycan üçün Gürcüstanın da adekvat cavab verməsini biz gözləntilərimiz bundan ibarətdir. Amma nə yazık ki, bəzən siyasi iradələr, bəzən də digər korporativ maraqlar buna imkan vermir və belə məsələlər, həm sizin şəxsinizin məsələsi, həm də ki, soydaşlarımızın toponim məsələsi hər hansı bir beynəlxalq quruma gedib çıxmalıdır. Biz çox istəyərdik ki, elə bu məsələləri Gürcüstan hakimiyyəti
daha məsələyə rasional yanaşaraq həll etsin və oradakı soydaşlarımızın Gürcüstan cəmiyyətinə inteqrasiyasına daha pozitiv yanaşsın, yəni buna əslində yol açsın. Bunu həm Borçalı cəmiyyət istəyir, həm Azərbaycan istəyir, həm də ki, oradakı təbii yaşayan soydaşlarımız istəyir. Sizə təşəkkür edirik Zərim xan bəy, bugünkü proqramımıza gəldiyinizə görə. Təbii ki, söz çoxdur. Yəni bugün biz çalışdıq ki, Borçalıdakı son durum haqqında və sizin Borçalıya girişinizə yasaq qoyulması, Gürcüstan Respublikasına girişinizə yasaq qoyulmasıyla bağlı danışaq. Və təbii ki, toponimdə bizim artıq 10 illərdir gələn problemlərimizdir. Təbii ki, bu proqramımızda bu toponimlərimizə üzərinə gedilən prosesin qabağında bir tur demiş olsun. Biz də sizə təşəkkür edirik. Sağ olun bəy. Təşəkkür edirəm. Əziz izləyicilərimiz, soydaşın daha bir buraxılışı burada sona çatdı. Nəzərinizə çatdırıram ki, proqramımızın qonağı Borçalı İctimai Cəmiyyətinin sədri Zərimxan Məmmədli idi.